بسم الله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين أما بعد. Namazla bağlı yenə verilən suallardan biri. Adam namaz qılır. Deyək ki, xata edib qibləni istiqamətində. Namazı bitirib. Buna agah olub ki, sərf istiqamətdə namaz qılıb. O zaman nə edir? Namazı qaytarır yoxsa yox? Hə, Eldar müəllim. Namazı qaytarır deyir. Sən nə deyirsən, Musa müəllim? Qaytarmır. Niyə görə? Peyğəmbər sallallahu aleyhi və səlləmin Mədinə dönəmində, ilk dövrlərdə insanlar hansı istiqamətdə namaz qılırdılar? Bəli, üzü aqsaya tərəf, qüds tərəfə namaz qılırdılar. Sonra namazın qiblə istiqaməti Kəbəyə doğru çevrilmək əmr olunur və sahabələrdən biri Peyğəmbər sallallahu aleyhi və səlləmlə bərabər Məkkəyə tərəf namaz qılır. Və gəlir, görür ki, Quba əhli üzü qüdsə tərəf namaz qılır, qüdsə tərəf. Və uzaqdan səsləyir ki, yəni əmr olundu, istiqamət dəyişdi, Kəbə qiblə oldu, qiblə oldu və müsəlmanlar namaz əsnasında tam olaraq çevrilirlər. Buradan alimlər fayda götürürlər ki, əgər qiblənin istiqaməti səhv olubsa, məsələn, və sən bilməmsənsə, sən namazın səhihdir və ya namaz əsnasında bilmirsən, çevrilmirsən, kimsə deyib ki, qardaş, səhv qılmırsan, məsələn, sağ tərəfə dön. Olur da namazda sən biri görür ki, sən sol tərəfə, məsələn, düz tərəfə qılmırsan, Kəbə tərəfə. Meyl eləmirsən hansısa bir istiqamətə. Bir qardaş, məsələn, sağa və ya sola və arxaya çön. Sən namaz əslində çenirsən, çevrilirsən, üzü qibləyə tərəf, Kəbəyə tərəf namazı davam edirsən. Əgər namaz səhih olmasaydı, o sahabələr namazdan çıxıb yenidən namaza təzədən başlayacaqdı. Bu onu göstərir ki, bilməmisənsə, xata etmisənsə, səhv istiqamətdə namaz qılmısansa, bitirmirsənsə sənin namazın səhiddir. Və ya axtarırsan, gəlmirsən bir yerdəsən ki, məsələn, qiblə istiqamətini bilmirsən, ola bilər də bilmirsən. Təxmini iştihad edirsən ki, məsələn, qiblə ola bilər bu istiqamətdədir, sən namazı qılırsan. Lakin sonda sənə desələr ki, səhv qılmırsan, yenə deyir sənin namazın səhid həmin hədisə əsasən. Məsələ hansı məsələyə oxşadı? Paltada nəzasət olarsa, düzdür? Bilməmsən də, sonra magah olub, namazı səhiddir, burada da həmsinin. Baxmayaraq ki, qibləyə tərəf namaz qılmaq namazın şərtlərindəndir. Lakin dəllə əsasən deyirik ki, əgər bilməmisənsə, sənin namazın səhiddir. Və ya namaz əsasında bilmirsənsə, çevrilmirsənsə namazın səhiddir. Lakin çevrilməsən, bilməsən və ya məsələn, bildin səhvdir, amma davam eləmdim, sən fərqinə dəyişə qılıram bu istiqamətdə, deyir ki, namaz səhid deyil. Və yaxud da ki, bilir qiblə bu istiqamətdə, deyir ki, sağ tərəfədir. Deyir ki, fərqinə deyir, hər tərəf üzü Allaha tərəfdir. Sola qılırsa, deyir ki, namazın batildir, səhid deyil. Yox, əgər bilməmsə, təbii ki, bu ayrı bir mövzudur. Namaz inşallah səhiddir. Belə, bu da bir qısa bir fayda bu namazla bağlı. Subhanakallahumma bihamdik, əşhədu an la ilahə illə əntə, əstəğfiruka və etubu ilayk.